Dövlət Gömrük Komitəsinin hava nəqliyyatında baş gömrük idarəsinin əməkdaşları Azərbaycan vətəndaşının bagajından 5 barmaq aşkar ediblər. Dalaman-Bakı avia reysi ilə gələn Azərbaycan vətəndaşının bagajına rentgen aparatı ilə baxış zamanı monitorda 5 barmağın təsviri görünüb. Hava nəqliyyatında baş gömrük idarəsinin əməkdaşları həmin bagaja təkrar yoxlama keçiriblər. Nəticədə vətəndaşın çantasından bir ədəd metaldan hazırlanmış 5 barmaq aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırma aparılır.